Baxa Pərvin. Salamat qalmayıb da evlər. Bax, bax. Seyitlidir. Bax. Seyitli kəndidir. Ay Pərvin. Gəl, gəl axtar gör evini hansıdır. Ah, bu da yoldu, asfalt yol. Bax. Bax de. Bax, bax, bu da kanal. Su kanalıdır, bax. Bax, ay Pərvin. Bax, burdan aynada xıdırlıdır. Bax. Bax, bax, yaxşı çəkə bilmirəm, maşınla getmirəm. Piyadayam. Bir-bir aralara girmirəm. Elə yoldan çəkmişəm. Bax. Burada bax, dağın ətəyindəki evlərdir. Bax. Üzü ayna gör. Xıdırın kəndləri. Su kanalı bax, gəlir. Bax.